Hörmətli, dəyərli izləyicilər, sizə bir bağı təqdim etmək istəyirəm. Gördüyünüz bu bağ Balakən rayonunun Körtala kəndində yerləşir. Yaşayış məntəqələrinə yaxın bir məsafədə asfalt yoldan 500 metr içəridə belə bir gözəl bağ sizə təqdim edirəm. Bu bağ fındıq bağıdır, 120 ağacdan ibarətdir. Çox məhsuldar bir bağdır. Yəni gördüyünüz bu bağ. Sahibinin dediyinə görə ən məhsuldar vaxtlarında minə 1 tona yaxın fındıq verir bu bağ. Və gördüyünüz bağ bu bağın bir başı belə açıqdır. Burada qardalı əkilibdir. Yəni qardalı əkmək üçün də boş sahə var. Yəni digər başında da belə bir yer var. Yəni orada da qardalı əkmək üçün şərait var. Gördüyünüz bağ fındıq ağacları arası ot əmələ gəlir burada. Yəni buradan heyvandarlıq üçün əlverişli ot sahəsi kimi də istifadə etmək mümkündür. Bağlama maraqlanan olarsa bizim telefon nömrələrimizə zəng edib maraqlana bilərsiniz. Fındıq bağı deməli 4 cərgədən ibarətdir. Belə bir yəni birinci çalım ot çalınıbdır. Yəni buradan hər kəs hər hansı yəni bağa sahiblənən hər kəs məsələn buradan heyvandarlıq üçün də istifadə edə bilər. Gördüyünüz bu bağdır. Yəni belə gözəl. Yəni belə bağ istəyən hər kəs bizimlə telefon əlaqəsi saxlasın və ətraflı məlumat bizdən alsın. Hörmətli izləyicilər, bu bağın digər baş tərəfində olan boş sahədir. Yəni belə bir hər iki başda belə boş sahə var. Yəni bu bağı alan hər kəs burada əlavə fındıq ağacları da əkə bilər. Yəni fındıq ağacı ilə başqa yəni burada qardalı əkmək üçün şərait var. Sahibinin dediyinə görə 1 hektardan əlavə 10 sotuq burada əlavə torpaq var. Artıq fındıq gəlib çatır. Məhsul yetişir. Hörmətli izləyicilər, yəni gördüyünüz sizə təqdim etdiyimiz bağ budur. Yəni bağın satış qiyməti sahibi tərəfindən 20 minə təqdim edilir. Əgər real alıcı olarsa cüzi endirim olacaqdır. Bizim nömrələrimizlə əlaqə saxlayın. Videolarımızı bəyənin. Və rəylərinizi söyləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.
Allah.